Hamıya salam. Bu video dersimizde sizinle məkan və yaxud da qayrı sensor araşdırmağa çalışacağıq. Virtual robotumuzda bu sensor robotun arxa hissəsində baxın, gördüyünüz hissəsində yerləşir və bizə robotun hal-hazırda olduğu mövqeyi bildirir. Əgər sensorların monitoruna baxsanız, location hissəsində həmin dəyəri görə bilərsiniz. Hal-hazırda bu koordinatlar -900, -900 olarak gösterilir. Eğer yukarıdan baksak göreceğiz ki robotumuz hal-hazırda sol küncdə yerleşir ve koordinatları -900, -900'e beraberdir. İndi istəyirəm ki bu robotu hareket ettirerek, qeyd edim ki benim istifadə etdiyim playground number grid map'dir. Deyək ki bizim robotumuz ileri geçsin ve ne baş verdiğine bakaq. Robot ileri doğru hareket ettikçe onun Y koordinatları değişir. Gördüğünüz gibi 290'a kadar geldi. Ve X değeri sabit kalır. Çünkü biz Y yoluna paralel X'in müeyyən kıymeti üzere hareket edirik. Devam ettirsem göreceksiniz ki 900'e kadar burada gelip kalkabilir. İndi əksini yoxlayaq. Deyək ki, əvvəlcə 90 derece dönsün ve elə hareket eləsin. Deməli, gəlir, döndü və hərəkət eləyir. Və görürsünüz ki, bu zamanda deməli, Y sabit qaldı. Çünki müəyyən Y-ə, belə deyək ki, eyni Y üzrə hərəkət eləyirik. Lakin X qiymətlərimiz dəyişdi. Mənfidən müsbətə doğru artdı. İndi fərz edək ki, biz hansı bir nöqtəyə getmək istəyirik. Məsələn, 6 nöqtəsinə getmək istəyirik. Bunu necə yığa bilərik? Birinci növbədə gəlin, baxaq görək 6-nın koordinatı nədir? 6-nın koordinatı, x koordinatı 100'dür. Biz belə bir şərt qoya bilərik. Deyə bilərik ki, drive forward, irəli get. Sensorlardan, deməli, position x in millimetre götürə bilərəm. Yəni, X koordinatı millimetrlə və şərtlərdən deyə bilərəm ki nə vaxta qədər ki deməli qoyuram burada tərsinə bir dövr yığmaq istəyirəm deyirəm ki böyükdür 100 nəyə görə bunu elədim indi izah eləyəcəm burada mən wait until-ı qoymaq istəyirəm yəni bu olana qədər gözlə. Bu olana kadar gözlə, aşağı koda keçmə, yuxarıdakıları icra ilə. Bax, təxminən wait until'in mənası budur. Deməli, kodumu işə salıram. Deyək ki, biz deyirik ki, menü bu 6'da gəlsin, dayansın. Sonra da birdən stop koyuram. Dayan. Play düyməsini sıxıram. Deməli, dönür. Gəldi. Dəyər 115 olan kimi, yəni şərt doğru olan kimi aşağı keçirdi, stop project elədi, yəni kodu saxladı. Və yaxud da deyək ki, burada tutaq ki, 27'ye getmək istəyirəm mən. Bunu necə eləyə bilərəm? Deyərəm ki, bu deməli, harcısı bir 100 də çox olacaq. 100 yox, bu 200'dən böyük olana kimi gözlə. Daha sonra, deməli, dön yenə, sol tərəfə dönsün. O şart ödənəndə. Və drive forward eləsin, yuxarı qalxsın. Nə vaxta qədər, indi bunu da nə vaxta qədər yuxarı qalxmalı, onu da qeyd edirik. Deməli, Y koordinatı müəyyən bir ədəddən böyük olana kimi. Yəni, sensorlardan gələcəm. Deyəcəm ki, Y koordinatı, baxın, bu 27 üçün təyin etməyə çalışarıq, indi görək neçə olacaq 27'de. Və ondan sonra da stop project eləsin. Yəni həmin nöqtədə dayansın artıq. Stop project. İşə salaq kodumuzu. Baxaq görək. Təxminən -550'dir. -550. Bunu da bir qədər artıraq eləyək 220, çünki bir qədər kənarda qaldı. Play düyməsini sıxıram yenidən, döndü. Bax, bu şərt ödənənə qədər drive forward eləyir, irəli gedir. Daha sonra qalxır və 27'de dayanır. Bir qədər dəqiqləşdirmək istəyirsək, bunu 240 eləyə bilərik. Onda yəqin ki, tam dəqiq həmin nöqtənin üzərində dayanacaq.
Yani irəli doğru hərəkət edir. Hal-hazırda bu şərt ödənmədiyi üçün şərt ödəndi, keçdi aşağıya. Daha sonra bura gəlir və tam nöqtənin üzərində dayandı. Bundan başqa sizə demək istəyirəm ki, koordinat mərkəzi təxminən bax burada yerləşir. Bax belə bir xəritə üzərindən baxsaz, koordinat mərkəzi tam 45 ilə 56-nın kəsişməsində dayanır və hər bir məsafə demişdik ki 200-dür. Yəni siz buradakı hesablamanızda o 200-dən də istifadə edə bilərsiniz. Deməli bura -900 isə bura -700, -500, -300 təxminən gələcək olacaq bura -100, bura isə olacaq 100. Ondan sonra həmin formada, yəni 200 addımdan hesablayaraq istənilən nöqtənin də koordinatını özünüz müəyyən edə bilərsiniz.